Azərbaycan Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunda keçirilən Azərbaycan Beynəlxalq Telekommunikasiya və İnformasiya Texnologiyaları sərgi və konferansı çərçivəsində Elektron Dövlət Quruculuğu Problemləri 1-ci Respublika Elmi Praktiki Konferansı 3 paralel seksiya iclasında davam edib. İclaslarda elektron dövlətin intellektuallaşdırılması konsepsiyası, elektron vətəndaş problemləri, elektron dövlət mühitində dövlət sirrinin təhlükəsizliyi, iqtisadi münasibətlərin transformasiyası, dil problemləri, elektron təhsil mühitinin formalaşma mərhələləri və inkişaf tendensiyaları, vətəndaş dövlət münasibətlərinin tənzimlənməsi, göstərilən audio xidmətlər, elektron sosial siyasət məsələləri, elektron dövlətin formalaşdırılması, layihələrin idarə edilməsi mövzularında məruzələr dinlənilib. Həmçinin dinamika konsepsiyasının elektron dövlət idarəçiliyində tətbiqi, informasiya müharibəsi modelləri, dövlət quruculuğunda bulud texnologiyalarının imkanları və problemləri, elektron dövlətdə kriptoqrafiya sahəsində siyasətin formalaşdırılması, elektron səhiyyə sisteminin formalaşdırılması, elektron gömrük sistemində risklərin idarə edilməsi, elektron dövlətdə insan resurslarının formalaşdırılması və digər mövzularda məruzələr təqdim olunub. İlahə Cəbralova, Fərid Həşimov, Ziya Xudayev, İnfo TV.